videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Nə səbəbə yazmışdı? Yazmış bilmirəm. Özləri araşdırsınlar, görək nəyə yazmışdı. Ərzanı atsınlar, oxusunlar, görək nəyə yazmışdı. Aprel döyüşlərindən sonra istifaya ərzə yazmışdı. Və ərzəni nəyə bilir? Ərzəni cürüblarsa da kitabdan, qeydiyyatdan keçmişdi. Onu çağırsınlar, araşdırsınlar ki, mənim oğlum niyə istifaya ərzə yazmışdı. Və ayın 15-i, iyul ayının 15-i mənim oğlumun əmrinə qol çəkilmişdi, Müdafiə Nazirliyinə işə gələcəkdi. Məni də ümidli eləmişdi ki, ayın 11-i mənim danışıb, ana ayın 15-i gəlirəm, sevinə-sevinə mənim danışıb. 14-ü mənim oğlumun tabutu niyə gətdilər? Niyə mənim oğlumu allatdılar, 15-i gəlirsən deyib. Müdafiə Nazirliyində oturanlara yaraşmırdı Polad. Kərim Vəliyevin yerini dar eləyirdi Polad. Kərim Vəliyevin yerini dar eləyirdi. Kərim Vəliyev, Polad gələsi yerə Kərim Vəliyev, Poladı öldürdürüb özü gəldi. Bəli, mən bu sözü qorxmadan, çəkinmədən deyirəm. Qoy bunu mənim prezidentim eşitsin. Prezidentim eşitsin. Eşitsin, bilsin. Bilməsin ki, o... 2 ilə yaxındı. Polad Həşimovun anası Azərbaycanın bir generalı ölmüşdü. Azərbaycanın bir generalı ölmüşdü. Bir gün matəm elan olunmadı. Və bir gün uxarı rəhbər işçilərindən bircəyi Polad Həşimovun anasından görüşmədi. Niyə? Niyə? Araşdırsınlar, özə çıxarsınlar. Uşağının istəfə ərzəsi yazmışdı, ha. Həmənə o hansı yerə gələcəkdir, ha. Onun yerinə indi kimsə keçibdir, həmənə ərzən araşdırsınlar, üzrə çıxarsınlar. Onu tələb eləyirəm. Axırıncı damla gözümü bu torpağa yumuncəndə onu tələb eləyəcəm. Deməsinlər ki, eləm, eləyəcəm. Mən oğlumu tələb eləyirəm. Mən oğlumu dollarla böyütməmişəm. Mən oğlumu alüminium zavodda 3 simen işləyib böyütmüşəm. 3 simen işləyib böyütmüşəm. Qollarımdan dəmirin yanığı hələ getməyib. Oğlumu niyə öldürdülər desinlər, niyə vurdular desinlər, niyə vurdurdular desinlər, bilmirəm. Nəysə desinlər, açıqlasınlar. Açıqlanmayın istəyirəm. Müdafiə Naziridir Zakir Həsənov. Müdafiə Naziridir Zakir Həsənov. Açıqlasın. Müdafiə Naziri 2 ildir mənim oğlum şəhid olan üzrə. Gəldi bir dəfə gördü mü məni? Bildi mi ki, mən nə istəyirəm, nə demək istəyirəm? Gördü mü? Görmədi ki, açıqlasın. Açıqlasın Müdafiə Naziri. Açıqlasın. Niyə Müdafiə Nazirinin 3 dənə oğlu var? Niyə gəlir vuruşmadı Qarabağın haradasında? Torpaq təkcə bu şəhid, kasıb şəhidlərin anası. Əsas günahkarı kimdə görürsünüz? Müdafiə Nazirində. Nazirdə. Əsas nazirdə. Mənim evimin gəlib qapısını döyən olsa, mən evin yiyəsi mənə, mən açmasam kim aça bilər? Mən açmasam heç kəs o qapını açmaz, heç kəs də icazə vermişsə heç kəs içəri keçə bilməz. Bəli, mən nazirim, Müdafiə Nazirində görürəm. Müdafiə Naziri bir il, 2 ilə yaxınlaşır. İl yarımdır, mənim oğlum şəhid olan. Bircə dəfə gəldi, qapını döydü mü? Niyə gəlmədi? Əgər günahı yox idisə, gəliydi. Deməli, günahı var. Bütün günahlar ondadır. Günahı var, gəlmədi. Mən bu sözü mən deyirəm, Polad Həşimovun anası deyir. Çəkin, parta-parta atmaq olur. Ayana, biz nədə?